Nərmin Quliyevanın Tovuz rayonunun Dondarqoçu kəndində saxlanıldığı otaqda qana bənzər ləkələr tapılıb. Bu barədə Daxili İşlər Nazirliyi və Baş Prokurorluğun mətbuat xidmətinin birgə məlumatında bildirilib. İstintaq əməliyyat qrupu tərəfindən İlkin Süleymanovun yaşadığı evin həyətinə giriş qapısının və həyətə döşənmiş süni daş örtüyünün üzərindən Quliyevanın saxlanıldığı otaqda olan çarpayının örtüyü və pərdənin üzərindən qana bənzər ləkələr, eləcə də iş üçün əhəmiyyət kəsb edən digər əşyalar maddi sübut kimi götürülüb. Hadisəyə görə Tovuz rayonunun Dondarqoçu kənd sakini 47 yaşlı Süleymanov İlkin İbrahimoğlu tutularaq istintaqa təhvil verilib, Süleymanov dindirilərkən törətdiyi əməli etiraf edib.